Ağrı çünki sümüklərdə, oynaqlarda olduğu üçün dədə-babadan qalan bir fikirdir ki, əgər sadəcə oynaq ağrısı varsa, bu revmatik xəstəlik deməkdir. Xeyr, elə deyil. Revmatik xəstəliklər çox geniş bir qrup əhatə edir. Xalqımızın bildiyi kimi təkcə oynaq xəstəlikləri deyil bu revmatik xəstəliklər. Çünki ilk planda oynaqlar nəzərə tutulur. Ağrı çünki sümüklərdə, oynaqlarda olduğu üçün dədə-babadan qalan bir fikirdir ki, əgər sadəcə oynaq ağrısı varsa, bu revmatik xəstəlik deməkdir. Xeyr, elə deyil. Bir çox revmatik xəstəlikləri var ki, onlarda bu oynaq probleminə yanaşı, qarın ağrısı, məsələn, FMF xəstəliyində qızdırma, sidikdə, böyrəklərdə problemlər, məsələn, nefropatilər, bəzi xəstələrdə ağız yaralarının özünü göstərə bilir, məsələn, lupus xəstəliyində, Behçet xəstəliyində, hansı ki, bunlar revmatik xəstəliklərinin növləridir. Bəzilərində dəri bulğularının özünü göstərə bilir. Bu xəstələrdə, məsələn, dəridə, məsələn, baxıb deyə bilər ki, sizin dəriniz sanki bir damarlar üzdəymiş kimi görünür. Bəzən bir-birlərinə deyə bilirlər insanlar. Buna livid retikulyar görünüm deyirlər. Venus damarlar ətraflarda, əllərdə, ayaqlarda, budda, bazuda sanki bir ki, dərinin altından sezilir. Sanki bir damarların xəritəsi çəkilmiş kimi olur. Əslində, bu bir simptomdur, bu bizə uyarıcı bir simptomdur. Məsələn, deyək, bu da revmatik xəstələrin bir nüansıdır. Və yaxud bəzi xəstələrdə dırnaqlardakı quruluşlardan, məsələn, barmaqlarda, oynaqlardakı, məsələn, deformasiyadan, məsələn, bu nəticəyə gəlmək olar və yaxud da üz mimikasına baxdıqda bəzi xəstələrdə baxırsınız ki, burunla ağız arası həmin o qismdə qırışlar əmələ gəlir. Bu qırışlar əslində qocalıq qırışlarının eyni deyil, fərqlidir bunlar. Bunlar dəridə gedən o kollagen toxumasının patoloji proseslərinə bağlı olaraq Məsələn, deyək, sklerodermiyada, sistemik sklerozda bunlarda ağızlarını yaxşı aça bilmirlər, tam yaxşı gülə bilmirlər. Xəstə deyək ki, sanki doktorla bir əziyyət çəkirəm, maska sifət kimi bir quruluş əmələ gəlir bunlarda. Və yaxud da bunlarda udqumada problem ola bilir, məsələn, bu mədə bağırsaq sistemi xəstələrinə səhv salına bilir. Məsələn, biz ona ezofagus dismotilitesi deyirik, yəni bu da hansı ki, yenə sklerodermiya xəstələrinə görülmüş şikayətlərdən biridir.